Hər vaxtınız xeyir olsun dostlar. Emin Bərxanov Kanadanın Manitoba ştatından. Bu günləri həftə sonu olduğuna görə bizim şəhərdən 35-40 km aralıqda yerləşən Selkirk şəhərinə gəzməyə gedirik. Ev yiyəsi ilə mən və yolda da gördüyüm hər bir şeyi sizinlə bölüşüb göstərəcəm. Selkirkin özündə də nələr varsa onları sizə göstərəcəm. İndi isə gedək Half Moon restoranına. Bu yol üstü restorandır. Orada köhnə Amerikan filmlərində gördüyünüz kimi trak şoförləri, antik maşınların kolleksiyonerləri və köhnə Amerikan filmlərində gördüyümüz bütün o kovboyların oturub istirahat elədiyi restoranda yolumuzu saldıq və bura çox maraqlı bir içəridə dizaynı var və köhnə abu-havanı da yaradır. Kinolarda gördüyümüz bizə o təsirini göstərən həmin epizodları da yadımıza sala bilərik. Burada köhnə telefon taksafonları və yanacaq doldurma məntəqəsində bir parça hissələri də görə bilərik. İndi isə davam edək yolumuza. Kanadada da digər ölkələrdə olduğu kimi yolların bəzi problemləri qaçılmazdır və çayın üstü ilə Red River, qırmızı çayın üstü ilə gedən körpü bizi Selkirkə aparacaq. Və yolda bir dənə də məkanda saxlayaq maşını. Çox maraqlı bir yerdir burada. Burada isə əsasən dəniz məhsullarının satıldığı bir dükandır. Bu, gördüyünüz kimi müxtəlif növ balıqlar və qırmızı çayda olan balıq növlərini də görə bilərsiniz və divardan asılmış bir çox dəmir alətlər də var. Hamısı onların müxtəlif vaxtlarda istifadə olunan hər hansı bir alətləri simvolizə edir. İçəridə qiymətlərə də baxdıqda təbii ki, bu yol kənarında olan mağazaların qiyməti digər mağazalardan yüksək olur. Burada da eyni ilə müxtəlif növ içkilər və snacklər, yolda atışdırmalıq və yaxud da ki, yolda sizin maşınınız xarab olubsa bir hər hansı bir aləti də buradan tapa bilərsiniz. Əsasən içkilər çoxluq təşkil edir burada. Müxtəlif formada içki şüşələri. Davam edək yolumuza. Selkirk şəhəri bizi gözləyir və orada da gəlib çatdıq Marine Museum. Bu, dənizçiliyi muzeyidir. Bu muzey 1972-ci ildə salınıb. Əvvəllərdə Red River çayından keçən yük gəmiləri, sərnişin gəmiləri və yaxud da ki, kiçik qayıqlar buradan keçib və həmin müddətdə də ki, saxlanılan bəzi gəmi parçaları, gəmi motorları və onların bir çox hissələrini də buradan görə bilərik. Pandemiya ilə əlaqədar bir müddət bura bağlı idi, amma indi artıq insanları qəbul eləməyə başlayıblar. Granit Rock. Qayıqların, gəmi parçalarının içində də otlar, güllər bitməyə başlayıb, yaydır indi də hazırda və ən maraqlı məqam da odur ki, kişi adına burada qayıq, gəmi yoxdur. Nəyə görəsə, qadınların adınadır. Bir çox ölkələrdə də bu adət ənənə var. Qayıq, gəmilərə adətən qadın adlar verirlər, burada istisnadır. Gecək gəminin müxtəlif hissələrinə baxaq. Burada da mənim dostum Alex-i də görə bilərsiniz. Bu gəminin idarə etmə hissəsidir. Buradan da çox gözəl görüntüsü var. Chikakama. Nəsə adı belə olmalıdır.
Davam eləyək. Gəminin müxtəlif hissələrində onların harada yemək yedikləri, qaldıqları, istirahat elədikləri, oyun oynadıqları yerləri də çəkəcəm sizinci. Bura gördüyünüz kimi onların qaldığı iki mərtəbəli çarpayıdır, yataq otağıdır bura. Və burada maraqlı bir hissə var, amma təəssüf olsun ki, bura bağlı olduğuna görə üstdən çəkməli olacam. Bura onların sauna otağı olub, amma indi bağlıdır. Düşək onların motorxanasına. Amma ki, ev yoxdur. Əsas buranı gəzmək. Köhnə telefonları baxa bilərsiniz, burada necə əlaqə saxlayıblar və burada da çayın bu hissəsində ilişib qalmış gəmini də görə bilərik, onun şəklini də saxlayıblar. Və bunun digər hissəsində balıqçılıq hissəsi, balıq tutmaq üçün lazım olan torlar və yaxud da ki, alətlər. Onların çəkilməsi üçün, tutulan balıqların çəkisinin bilinməsi üçün lazım olan qapan tərəzisi. Burada gördüyünüz kimi balığı həmin o üstdən tökülmüşdər və çəkisi nə qədər olduğunu bilmək üçün bu qapan tərəzisindən istifadə edilmişdər. Və bu da məşhur Aytəkin Alxaslının yıxıldığı skuterdir. Gəlib Kanadiyada çıxıb. Bu mişarların nə məqsədə istifadə edildiyini bilmirəm, amma ki, lazım olub ki, burada da saxlanılıb və bayağı da qeyd elədiyim kimi balıq torlarını burada görə bilərik və balıqların maketlərini də olduğu kimi saxlayıblar. Bura isə onların yeməkxanasıdır. Yeməkxanası daha doğrusu olub və çox maraqlıdır burada oturacaqlar və içəri də keçib mətbəxin içərisində baxanda müxtəlif illərdən qalmış konservaları görə bilərik burada, boş qablar və bu peç çox güman ki odun peçi olub, bilmirəm, bəlkə də qaz peçi, amma onu da hələ də saxlayıblar burada, köhnə çayniklər, köhnə konservalar və üstündə də tarixini görə bilərik 1932-dən, 39-dan, 37, 35 müxtəlif tarixlərdən qalan konservaları hələ də saxlayırlar. İçi boşdur, amma yenə də həmin illərə məxsus olduğunu göstərmək üçün saxlayıblar. Çıxaq gəminin üst tərəfinə görək oradan necə görünür. Çox gözəl görüntüsü var. Hava da bu günlərə çox yaxşıdır. Açıqdır göyüzü. Və burada da əlavə kiçik qayığı da yerləşdiriblər. Düşək başqa gəminin aşağı hissəsində baxaq. Burada görək nə otaqları var. Otaqların bir çoxunu başa düşmədim. İçərisində həm yataq olanlar da var, həm sadə olaraq bir çox gəmi maketlərinin saxlandığı otaqlardır. Başqa bir şey görə bilmədim. Bu maraqlı bir oturacağı göstərim sizə. Davam eləyək. Burada insanlar gəliblər bu günləri.
Muzeyə giriş böyük insanlar üçün 8 dollardır. Burada isə gəmiçilərin paltarı və onlara məxsus əşyalar, ayaqqabılar, botlar, ingilisində məlumat verən bir monitor da var, kiçik də olsa. Bu otaqda suvenirlər satırlar. Daha bir otağa baxaq. Bu isə yermə məhdudiyyəti olan insanlar üçün nəzərdə tutulmuş arabalardır. Hələ də saxlayıblar onu. Gördüyünüz kimi bir neçəsi taxtadan idi. Və bu qədər. Ümid edirəm, xoşunuza gəldi. Əgər xoşunuza gəldisə, kanalı abunə olmağı, videonu bəyənməyi unutmayın. Növbəti səfərlərdə görüşənə dək. Hələlik.